Birinci nömrəli vəzifə hərbi gücümüzün artırılmasıdır. Baxmayaraq ki, ikinci Qarabağ müharibəsi və antiterror əməliyyatı arxada qaldı, həm dünyada gedən proseslər, yeni münaqişə, müharibə ocaqlarının yaradılması və ətrafımızda gərginliyin artması, eyni zamanda Ermənistanda revanşizm meyilləri bizi bu sahəyə daim diqqət göstərməyə vadar edir. Hərbi gücümüz olmasa, heç bir müstəvidə, nə iqtisadi, nə siyasi müstəvidə biz uğur qazana bilmərik. Hesab edirəm ki, müstəqil Azərbaycanın tarixi, o cümlədən 30 illik işğal bunu əyani şəkildə göstərir. Bizim hərbi imkanımız, gücümüz olmasaydı, heç vaxt biz torpaqlarımızı işğalçılardan azad edə bilməzdik. İndi dünyada nəinki siyasətlə məşğul olanlar, hesab edirəm ki, bütün insanlar görürlər ki, beynəlxalq hüquq anlayışı tamamilə sarsılıb. İkinci Dünya müharibəsindən sonra formalaşmış təhlükəsizlik arxitekturası artıq mövcud deyil. Kim güclüdür, o da haqlıdır prinsipi üstünlük təşkil edir və artıq bəzi böyük dövlətlər bunu heç gizlətmirlər. Bizim isə siyasətimiz əslində uzun illər ərzində bu istiqamətdə aparılırdı. Və işğal dövründə ilk növbədə hərbi gücümüzün artırılması daim bizim əsas vəzifəmizdir. Və hər il Milli Məclisdə dövlət büdcəmiz təsdiq olunanda artıq hər kəs görürdü ki, birinci xərclər hərbi xərclərdir. Bu gün də belə olmalıdır. Bəli, ölkə qarşısında böyük vəzifələr durur. İlk növbədə Qarabağ və Şərqi Zəngəzuru bərpa etmək vəzifəsi. Ancaq hərbi sahəyə biz əgər diqqətimizi azaltsaq və ora ayrılan vəsaiti lazımı səviyyədə təmin etməsək, gələcəkdə bizi problemlər gözləyə bilər.